Salam, Kanal 3-ün efirində xəbərlərə baxırsınız. Diqlasda zərər çəkən icarədarlar özünü obyektin idarəçilərindən biri kimi təqdim edən Araz Rəhimovla görüşüblər. Sahibkarlar onun təklifi ilə razılaşmayıb və sabah Prezident Administrasiyası önündə toplaşacaqlarını bildiriblər. Diqlasda zərər çəkən icarədarlar özünü obyektin idarəçilərindən biri kimi təqdim edən Araz Rəhimovla görüşüblər. O icarədarlar qarşısına çıxış edərək deyib ki, bugün obyektin sahibləri ilə görüşəcək. Araz Rəhimov təklif edib ki, təmirdən sonra mağaza sahibləri icarə haqqı ödəmədən fəaliyyət göstərsinlər. Lakin sahibkarlar onun təklifi ilə razılaşmayıb, kompensasiya tələb ediblər. Araz Rəhimov bunları bildirib. Stat. Bir yol var ki, yığışaq buranı təmir edək, hamı qayıtsın yerinə işləsin. İcarədarlar ziyanlarını çıxarana kimi pul ödəmədən işləsinlər. Biz binanı sığortalatdırmamışıq, siz də mallarınızı. Dövlət bizə pul verməyəcək, məni tutsunlar. Diqlasın ikinci hissəsini idarə edən Rasimi tutsalar, qazanc nə olacaq? İcazə verin, mən bugün sahibkarlarla görüşüm, onların cavabını öyrənim, sonra yenə yığışaq və danışaq. Etiraz edən mağaza sahibləri sabah saat 10-da Prezident aparatı önündə toplaşmağa qərar veriblər. Yağın baş verən Diqlas Ticaret Mərkəzi sökülə bilər. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidməti rəhbəri Yahya Babanlı məlumat verib. Yanğın baş verən Diqlas Ticaret Mərkəzi sökülə bilər. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətinin rəhbəri Yahya Babanlı məlumat verib. Onun sözlərinə görə ilkin ekspert rəylərinə əsasən yanğın nəticəsində binanın özrü zədələnib və binanın sökülməsi labüddür. Qeyd edək ki, martın 26-sında paytaxtın Nizami rayonu ərazisindəki Diqlas Ticaret Mərkəzində güclü yanğın olub. Səhiyyə Nazirliyinin yaydığı məlumata görə yanğın zamanı ümumilikdə 11 nəfər xəsarət alıb. Xəsarət alanlardan 8 nəfər Fövqəladə Hallar Nazirliyinin əməkdaşı, 2 nəfər mühafizə xidmətinin əməkdaşı, 1 nəfər isə sıravi işçi olub. Mövzunu davam elətdirək. Diqlas Ticaret Mərkəzində malları yanan şəxslərlə görüşən Nizami rayon İcra Hakimiyyətinin başçısı Arif Qasmov deyib ki, sahibkarlara dəymiş ziyan ödənilməlidir. Diqlas Ticaret Mərkəzinin sahibi olan şəxslər ticaret mərkəzində malları yanan insanlarla ayrı-ayrılıqda görüşəcək. İstintaqın apardığı araşdırmadan sonra kimin nəyi yanıbsa, həmin sahibkarlar onun xərcini ödəməlidir. Bunu Nizami rayon İcra Hakimiyyətinin başçısı Arif Qasımov deyib. Arif Qasımov bildirib ki, böyük bir ticaret mərkəzi yanıb və bu məsələ dövlətin diqqət mərkəzindədir. Stat. Biz imkan vermərik ki, sizin bir qəpiyiniz hədər getsin. Araşdırmadan sonra bəlli olacaq ki, kim kimə nə ödəyəcək. Sahibkarlar gələcək, sizinlə sahibkarlar arasında görüş keçiriləcək. İcra Hakimiyyətinin başçısı ticaret mərkəzində malları yanan şəxslərin bankları borcu məsələsinə də toxunub. Arif Qasımov bank rəhbərlərindən şəxsən xahiş edəcəyini, kredit məsələlərində güzəştlər istəyəcəyini bildirib. Deputat Adil Əliyev ötən gün yanan Diqlas Ticaret Mərkəzinin qardaşı Məhərrəm Əliyevə məxsus olması barədə iddialara cavab verib. Deputat Adil Əliyev ötən gün yanan Diqlas Ticaret Mərkəzinin qardaşı Məhərrəm Əliyevə məxsus olması barədə iddialara cavab verib. Deputat sosial şəbəkədə status paylaşaraq bildirib ki, qardaşı Məhərrəm Əliyevin nə Diqlas, nə də hansısa ticaret mərkəzinə birbaşa və dolayısıyla da bağlılığı yoxdur. O ki, qaldı dayımız oğlu Nadir Əzizova onun ticaret mərkəzinin adı Ramaldır. O da Əzizovlar ailəsinə məxsusdur. Hər kəsin obyekti istər Diqlas, istərsə də Ramal özlərinin sağlığına qismət olsun. Bizim qürurumuz, namusumuz, şərəfimizdir. Kimsə bilərəkdən yalan məlumat yayırsa, onun namusu, vicdanı və şərəfi sual altındadır, deyə Adil Əliyev bildirib. Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin martın 26-sında cəbhənin Füzuli rayonu istiqamətində mövqeylərimizi atəşə tutması nəticəsində şəhid olan Azərbaycan ordusunun hərbi qulluqçu bugün torpağa tapşırılıb. Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin martın 26-sında cəbhənin Füzuli rayonu istiqamətində mövqeylərimizi atəşə tutması nəticəsində şəhid olan Azərbaycan ordusunun hərbi qulluqçusu Əlləz Əlləddin oğlu Əlləzov dəfn edilib. Şəhidin nəşi dəfn edilməsi üçün onun doğulduğu Qazax rayonunun Yuxarı Salahlı kəndinə gətirilib. Dəfn mərasimində Qazax rayonu icra hakimiyyətinin rəsmiləri, hüquq mühafizə orqanlarının əməkdaşları, şəhidin ailə üzvləri, yaxınları, komandirləri və əsgər yoldaşları eyni zamanda rayon ictimaiyyətinin nümayəndələri iştirak edib. Azərbaycan Respublikasının dövlət bayrağı şəhidin atasına təqdim edilib. Şəhid yaylım atəşindən sonra Yuxarı Salahlı kənd qəbristanlığında dəfn olunub. Qeyd edək ki, ailənin böyük oğlu olan Əlləz Əlləzov 2018-ci ilin yanvar ayından həqiqi hərbi xidmətə çağırılıb və onun xidmətini başa çatdırmasına 4 ay qalmışdı. Ləğv olunmuş Milli Təhlükəsizlik Nazirliyinin həbsdə olan generalları Prezident İlham Əliyevə müraciət edib.
Ləğv olunmuş Milli Təhlükəsizlik Nazirliyinin həbsdə olan generalları Prezident İlham Əliyevə müraciət edib. Bu barədə mətbuatda gedən məlumatda deyilir. Bildirilir ki, Prezidentə ünvanlanan müraciəti MT-nin energetika və nəqliyyat sahələrində Təhlükəsizlik Baş İdarəsinin sabiq rəisi Akif Çovdarov, Transmilli Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə Baş İdarəsinin sabiq rəisi Sübahir Qurbanov, Monitoring Mərkəzinin sabiq rəisi Teymur Quliyev, Antiterror Mərkəzinin sabiq rəisi Elçin Quliyev və digər məhkum olmuş zabitlər imzalayıb. MT-nin sabiq vəzifəliləri sonuncu əfsərəncamında müxalif fəalların azadlığa buraxıldığını xatırladaraq, uzun illər hakimiyyətə xidmətlərinin nəzərə alınmasını və bağışlanmalarını ölkə başçısından xahiş ediblər. Onlar öz müraciətlərində MT-ndə çalışdıqları müddət ərzində xidmətlərini, həmçinin keçirdikləri əməliyyat tədbirlərini, aldıqları mükafatların nəzərə alınaraq əfv edilmələrini xahiş ediblər. Keçmiş Təhsil Naziri Azərbaycan Milli Elmlər Akademiyasının Riyaziyyat və Mexanika İnstitutunun direktoru Misir Mərdanov avtomobil qəzasına düşüb. Qəza haqqında danışmaq istəməyən sabiq təhsil naziri Əli İnsanov haqqında fikirləri ilə bölüşüb. Keçmiş Təhsil Naziri Azərbaycan Milli Elmlər Akademiyasının Riyaziyyat və Mexanika İnstitutunun direktoru Misir Mərdanov avtomobil qəzasına düşüb. Bu barədə Misir Mərdanovun özü məlumat verib. O bildirib ki, bir neçə gün əvvəl avtomobil qəzasına düşüb. Qəza nəticəsində biraz bədən xəsarətləri aldığını deyən Misir Mərdanov hazırda müalicə olunur. Misir Mərdanov qəzanın təfərrüatları barədə əlavə məlumat vermək istəməyib. Bu günlərdə əfv olunmuş sabiq Səhiyyə Naziri Əli İnsanovun çıxışına münasibət bildirən Misir Mərdanov, Əli İnsanovla heç bir əlaqəsinin olmadığını deyərək bunları bildirib. Stat: Şəxsən mən bu yaşda yenidən siyasətə qayıdıb siyasətlə məşğul olmazdım. Mən olsam, Allah eləməsin, amma məşğul olmazdım. İşimlə məşğul olardım. Alimim alimliklə, həkiməm həkimliklə. Nəyə lazımdır? İndi mənim 73 yaşım var. Təzədən gedib yenidən kiməsə qoşulmaq mənə elə gəlir ki, bu yanlışlıq olardı. Nə olubsa olub, qurtarıb. Bugünlük bu qədər əziz tamaşaçılar. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.